بسم الله الرحمن الرحيم يا علي يا عظيم يا غفور وشرفته وفزلته على الشهور وهو الشهر الذي فَرَضْتَ صيامه إليه وهو شهر بينات من الهدى والفرقان وجعلت في ليلة القاض وجعلتها خيرا من ألف شهر فيا ذا ولا يمنّ عليك. منّ عليّ بفكاك رقبتي من النار. مَنْ تمنّ عليك وأدخل برحمتك يا ارحم الراحمين بسم الله الرحمن الرحيم اللهم على أهل القبور السرور اللهم أغني كل ثقيل الله اللهم اكسو كل أريان اللهم اكزي دينا كل مدين اللهم

Allahumma بسم الله الرحمن الرحيم <applause> بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على محمد وآله الطاهرين ولا الله على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين رب اشرح لي صدر ويسر لي أمر وحل الأقدة من لساني يفقه قولي اللهم كل وليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائي في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك توعا وتمتعه فيها طويل أزيز مؤمنين أزيز إيمان أهلي أزيز رمضان أهلين قناخلاري biz e, Allah barəsində danışırdıq. Dedi ki, insan Allahı tanımalıdır. Çünki Allahı tanısa onu ilah biləcək. Allahı tanısa ona qarşı qəlbində, ruhunda məhəbbət yaranacaq və əgər məhəbbət yaransa da insanı Allaha bəndəliyə sövq elətdirəcək. Allaha bəndəliyi elən kəsin isə bu ibadətdir deyə, ruhu qidalanır, ruhu təkamül edir, ruhu təkamül etmiş kəs də səadətlidir, dünya və axirət səadət əhlidir. Və biz Allahla bağlı bir xeyli danışdıq. Allahla bağlı ümumiyyətlə eşidirik, oxuyuruq. Amma belə görsənir ki, təkcə bunlar insanı çox da çəkə bilmir. Və biz dedik ki, Əlbəttə ilk öncə insanın əqlini qane eliyən informasiya olmalıdır, elm olmalıdır, bilgi olmalıdır. Buna hüsuli mənəfət deyilir. Mərifətimiz hüsuli qədəriycə mütləq olmalıdır ki və bunları da mən burada bir neçə günlər ki xutbə eləyirəm, burada deməyə çalışdım ki biz bilirik də təbii ki Allah müqəddəsdir, Allah əzəmətlidir, Allah qüdrətlidir, Allah sevimlidir. Yəni həqiqi məhbubdur, həqiqi məşqtdur, həqiqi məbuddur. Allah hümmətte ilahdır. Və bu dünyada ondan xeyr xahi yoxdur, bu dünyada ondan yaxını yoxdur bizə. Bunu hamsını danışdı. Amma sanki görürük də, hamımız görürük ki, nəselə bil bizi e, bu informasiyalar zehnimizi qanə edir, elhamdülillah. Fikrimizi qanə edir, ağlımızı qanə edir, amma ə bizi tam da sürükləyə bilmir. Sürükləmək istəyirik, amma sanki gedə bilmirik. Sanki informasiyalara rahatlıqla tabe ola bilmirik. Dediq burada bir çatışmayan məsələ var. O da ləzzət məsələsidir. Yəni ləzzət yaranmır ona görə. O şeylərdən ləzzət almır. Bu elə bir məsələdir ki, bunu biz gərək həll eliyik. Çünki bu tərəfi də həll olunmasa bu qədər öyrəndiyimiz informasiya, ümumiyyətlə bu qədər istəklərimiz sanki ürəyimizdə qalacaq, gözümüzdə qalacaq. Bizim gözümüz yoldadır. Hər an elə bir gözləyirik ki, bir möcüzə olsun ki, biz nə bilim biz Allaha tərəf gələyik, biz Allaha tərəf gedəyik, amma biz gedə bilmirik. Niyə? Çünki ləzzət yoxdur. Ləzzət məsələsi bizi yoxdur deyə biz gedə bilmərik. Ləzzət sanki insanı, insanı, eee, həmin o zehnində təfəkküründə olan ə, hədəfə doğru aparan bir mütəhərricdir. Bir mütəhərric qüvvədir, bir mühərrikdir. Nə bilim, nə deyirsizsə deyin ki, onun üzərinə oturmaqla insan rahat gedə bilər. Biz bir ünvanə göz dikmişik, amma ona tərəf gedə bilmirik. Hətta biz əksini görürük. Hamımız görürük ki, bu qədər informasiyalardan sonra yenə də biz məsələn namazımızı, zikrəmi, duaya mı, Allahla xalvətəmi, gecə namazını sürüşləmməkdənsə başqa ləzzətlərə də gəlirik. Amma bu arada biz e, bu mərifətlər əlimizdədir deyə biz İstisdidə hələ biz təzəlikcə tovhiddən danışırıq, təzəlikcə Allahla barəsində danışırıq. Sanki gedə-gedə bu tərəfə gedirik, amma gözümüz də burada qalır ki, amma elə bil mən bura getmək istəyirəm axı. Yəni hamımız hamımız bu tərəfə getmək istəyirik. Allahın tərəfə getmək istəyirik. Mücərrədə getmək istəyirik, amma görürük ki, hələ də bu tərəfə gedirik. Nədir bu maraqlı məsələnin həlli? Nə möcüzədir bu? Niyə belə olur? Bunun səbəbi budur ki, dediyimiz kimi <coughs> ləzzət məsələsi. Ləzzət yoxdur deyə insan da bir mənalı şəkildə bilməli. İnsan ləzzət pərəs varlıqdır və salam. İnsanı ləzzət çəkir və salam. Ağıl, nə bilim, hətta vəyh bu şeylər insana xoş gəlir, qəbul edir, başa düşür, amma ləzzət görməsə at-cacat o tərəfə gedəcək, sonra yenə qaydadacaq. Daim motivasiya eləyənsə ki, bir acca həvəsənib gedə. Bir şeydə ləzzəti görməsə, bir şeydə ləzzəti tapmasa, ona tərəf gedə bilmir. Ona görə də biz gərək özümüz ləzzəti yaradaq. Əlbəttə yaradax deyəndə biz özümüz ləzzət yarada bilmərik. İnsan zaten ləzzətparəsdir deyə. Ləzzət onda özü yaranır. Amma ləzzətin yaranması üçün biz şərait yaratmalıyıq. Biz şərait yaratmalıyıq ki, ləzzət yaransın. Biz əlimizdə olan, əlimizdə olan budur ki, biz iradə sahibi ikdiyə, biz elə bir şərait yaradaq ruhumuza ki, ruhumuz ordan ləzzət düzəlsin. Ruhumuz ləzzət düzəldə bilər. Zaten bütün hər bir şeyi ruhumuz düzəldir. Mən dünən dedim, yenə də deyirəm ki, maddilərdən də aldığımız ləzzəti ruhumuz alır. Ruhumuz düzəldir o ləzzəti. Mücərrəd də belədir. Deməli, əslində ləzzəti düzəldən ruhdur. Ləzzəti yaşayan, dadan ruhdur. Ləzzət arxasıza düşən ruhdur. Sadəcə ünvanlar, yəni obyektlər fərqlidir. Maddini görəndə maddədən düzəldir. Dində gəlir bizə deyir ki, maddədən düzəldən ruh, mücərrədən də düzəldə bilər. Çə şərait yarad. Biz fail-i muxtarıq, dini terminologiyada belədir. Yəni ixtiyar sahibi, iradəmiz var, öz əlimizdədir. Ona görə də bizə qalan bir dənə bilirsiz nədir? Bizə qalan bir dənə budur ki, biz onun üçün şərait yaradıq. Niyə? Çünki insan sevməyə hazır bir vəziyyətdədir. Ləzzət almağa hazır bir vəziyyətdir. Fırsət düşən kimi ləzzət alır. Görürsüz yeni-yeni yeməklərdən ləzzət alırsız, yeni-yeni işlər düzəldirsiniz, ləzzət alırsınız. İnsan özəlindədir deyə özünə böyüdükcə zaman keçdikcə ləzzətli-ləzzətli şəraitlər qurur. Bilmirəm indi o istir yemək cəhətindən, istir istira cəhətindən, istir bilmirəm. Nə cəhətindən insan eləyi hey, görərsən ki, özünə ləzzət alsın deyə şəraitlər qurur. Düzdür. Deməli biz ləzzət alan bir varlıyıq. Biz ləzzət arxasında. Ləzzət düzəltmək istəyirik. Yaxşı. Deməli biz hazırıq. Bu tərəfdən aləmlərin Allahı bəndə onun da sevilməyə, eşqə, məhşuqluğa aid bütün kriteriyaları var. Yəni insan onu sevsə, sevgi ümumiyyətlə eşq, ləzzətdir də, insan eşqdən, sevdidən ləzzət alır. Sevmək ləzzətlidir. İnsan sevəndə ləzzət alır. Aşıq olanda ləzzət alır. Demə, Allaha da aşıq olmaq cəhəti bu tərəfdə. Məsələn, bu tərəf də hazırdır. Bir tərəfində bizik, biz hazırıq, sevmək istəyirik. Sevilən axtarırıq, ləzzət aparmaq istəyirik. Bu tərəfində də alimlərin Allahı da dini mətnlər bizə onu ünvan kimi göstərir. Bu da hazırdır. Və bir məsələ budur ki, biz bir də Mərifət, hüsuli mərifət, yəni informasiyanı da həll etmişik. Biz hamımız əlimizi Qurana basarıq. Biz hamımız inanırıq ki, vallahi, billahi aləmlərin Allahına diqqət etmək, onu sevmək çox xoşbəxtlikdir. Çox, nə bilim, ulvi bir məsələdir. Biz çox xoşbəxt olaraq hamımızın amanımızdır. Yəqin ki, qədircəzələrində də Hamımız Allahdan elə Allahı istədik. Dedi ki, "Lan, səni istəyirik biz. Sən şahid sən ki, biz and içdik." Dedi ki, "Lan, sən qəlbimizdən şahid sən ki, səndən başqa istəyimiz yoxdur bizim." Və indi də biz bilir bu nu istəyirik Allahdan. Bu da var və biz bilirik ki, ən mühüm məsələ həyatda ilahı tapmaqdır. Çünki Allahı tapsaq da hər şey həll olacaq. Amma amma bütün bunlardan sonra bir işi də görməliyik işin bir tərəfi zikr etməkdirsə də, o biri tərəzi zikr etmək, yəni yad etməkdirsə də, bu biri tərəfi isə nədir? Bu biri tərəfi ləzzətin yaranması üçün münbit şərait yaratmaq. Münbit şərait yaratmaq. Elə bizə də qalan budur. Biz ləzzət yaratmaq üçün, ləzzətin baş verməsi üçün ey, daha doğrusu, nə deməliyik? münbit şəraət yaratmalıyıq ki, ləzzət yaransın. Biz mücərrətdən ləzzətlər onlar barəsində də, mücərrətə ümumiyyətlə ləzzət var barəsində də biz e, tam da qəflətdə deyil ya. Məsələn biz əzadarlıq məclislərində Elə ləzətlər yaşayırıq ki. Biz Allahla munacatda, duada, indi daimi olmasa da, hər gün biz Allahla munacatda çox yaxşı hallar yaşayırıq. İmam Hüseynə zəddarlıqlarında, ziyarətlərdə, Kərbəla ziyarəti, Ərbəyin ziyarəti. Görürsüz məsələn Ərbəyin ziyarətini hər il bu qədər adam gedir. Özü də çox çətin olur. Yəni inanın ki çox çətindir. Amma Bütün cidanlar birlə cəhənnəmə getmək istəyirlər. Borcunla, xərçlə, əzabla, əziyyətlə getmək istəyirlər. Niyə orada bir ləzzət görülür? Zahirən əzab, əziyyətdən başqa bir şey deyil, amma ləzzət görürlər. Yəni o nədən ləzzətdir? O da mücərrətdən ləzzətdir, görürsüz? İnsan mücərrətdən də ləzzət alır. Yəni insanda bu barədə təsəvvür də var. İmam Hüseyn əleyhissəlamın əzadarlığında biz bilirik nağtarırıq, yaxşı roza deyən axtarırıq. Yaxşı mərsiyələr axtarırıq ki, ürəyimizin sarı siminə toxunsun. Yaxşı mərsiyə demiyən olanda, məsələn də ürəyimizə toxunmayanda, hansısa bir məclisdə yaxşı roza olmayanda sanki narahat olurdu ki, çək yaxşı bir adam daha yaxşı danışa idi, ağlıya idiq, əzadarlıq eləyidi. İmam Süleyman əleyhissəlamə e, qəlbimizin qanını tökəyidi. Görürsüz, insan ağlamaqdan ləzzət alır. Deməli, mənəvi məsələlərdə də ləzzət var. Sizlər hər biriniz Allah məsəlində səcdə eləmisinizsə, ağlamısınızsa, Allahla razu niyaz etmisinizsə, bunların hamısından ləzzət almışsınız. Və bizə bu yad hisslər də deyil. Yad hisslər deyil. Deməli, biz ora qədər də bilirik ki, orada ləzzət var. Az dadmışıq, amma var. Var. Ona görə də biz Sanki bir şey qalır ortada. Sanki biz çalışıb bir şey düzəltməliyik ki, onunla da bu bircə məsələlər hamısı həll olunsun. Ləzzətin özündən də danışdıq dünən. Dedi ki, ləzzət ümumiyyətlə həqiqi və qeyri-həqiqi olaraq iki yerə bölünür. Qeyri-həqiqidən məqsədim yalançı deyil, sadəcə qeyri-həqiqi ləzzət budur ki, o tez aradan gedir ləzzətinin keyfiyyəti də azdır. Zavala uğurur. Daimi deyil, dəyişilə bilər. Bu gün buna aldığın bir şey sabah icra hissisi oyanır səndə. Onu görürdüm buna qeyri-həqiqidir. Nəinki yalançı, yo yalançı dey biz ləzzət alır. Yalandan amma alır ki alırıq. Ləzzət ləzzətdir. Görürəm ləzzət alıram. Yalançı nədir? Yo, həqiqidir. Daha doğrusu yalançı deyil. Amma tam da həqiqi deyil, mütləq ləzzət deyil. Qeyri-həqiqidir. Bizim bütün ləzzətlərimiz onun bir dənədə şeyi var, əlaməti var. O da budur ki, zehnidir. Zehni ləzzətdir. Yaxşı. Amma bir də həqiqi ləzzət var. Həqiqi ləzzət nədir? Həqiqi ləzzəti insan ruhən alır. Orda zehnin iştiraki yoxdur. İnsanın ruhu ləzzətin özünə varid olur və oradan o ləzzəti alır. Bu da Allah və Allaha aid olan, haqqa aid olan şeylərdən olan ləzzətdir. Çünki onlarda nə zəval yoxdur, nə də ki zehnin düzəltdikləri deyil, nə heç vağaradan gedə bilməz. Bir insan Allaha aid olan ləzzəti dadı, həqiqət olaraq da, ruhən dadı, sonra deyək ki bu mənim gözümdən düşdü. Görürsüz biz bəzi ləzzətləri də eliyəndə bəzən e ünvanların dəyişə bilərik. Bu gün ləzzətli sayılan bir şey sabah bizim üçün ləzzətsiz ola bilər. Bəzən bundan az ləzzət alırıq, ondan çox ləzzət alırıq. Hamısı bizim ona olan o diqqətimiz və dərkimiz qədəriycədir. Ona münasibətimiz qədəriycədir. Amma aləmlərin Allahındakı ləzzət konkretdir. Yəni kim deyə bilər ki, məsələn, biz bibərdən, acı bibərdən ləzzət alırıq. Kim deyə bilər ki, Onun dərəcəsi nə qədərdir və görəsən mən nə qədər alıram? Bir nəfər deyir ki, mən acı bibərdən 30% ləzzət alıram. Bir nəfər deyir ki, mən amma 50% ləzzət alıram. Görəsən acı bibərdən ləzzət almaq acı bibərin özündə sabitdir ki, bunda 100% ləzzət alma var. Biri 30 alı, biri 40 alı. Belədir ki, yox, bunun özündə heç nə yoxdur. Bu tərəf, ləzzət obyektimiz olan tərəf boşdur. Boşdur. Əslində ləzzət obyekti də deyil. Zehin onu neyin əsasusəsi eləyir ondan ləzzət alır görürsən amma aləmlə buna deyirlər ki qeyri-həqiqi bizə elə gəlir biz düz qoş eləmişik biz elə eləmişik ki ruhumuz ondan ləzzət alıb yoxsa niyə idmançı bütün gününü əyilib durub atların düşməkdən ləzzət alsınc çətin işlərdi bunlar universitetə hazırlaşan adam bütün gününü test yazan səhərini gecəsini bir-birinə qatan bir tələbə niyə ləzzət alsın ki? O işlərin özləri həqiqi ləzzət deyillər, bax buna diqqət eləyin. Çünki bir müddətdən sonra universitetə girənlər də ona sənin həvəsini qalmır. Yaxşı. Acı bibər barəsində elə bir informasiya eşidərsən, birdən bilsən ki, acı bibər insanın ömrünün azalmasına səbəb də o ləzzəti qaçarsandır. Birdən bilsən ki, acı bibər insanın nə bilim imanının aradan aparır, səndə ona qarşı ləzzət qaçar. Bu informasiya ilə dəyişilir. Ona görə deyirlər ki, həqiqi və qeyri-həqiqi. Amma aləmlərin Allahına olan ləzzət heç vaxt dəyişmir, çünki özü sabitdir. Burdan falan qədər ləzzət almaq olar bunun özündən həqiqiq olaraq. Heç aldanandan sonra da dəyişilməyəcək. Çünki zehni də ala bilməyəcəksən. İndi bir dənə məsələ. Zehni ala bilməyəcəksən, nə deməkdir? Zehni ala bilməyəcəmsə əgər, bəs onda indi bizim Allahdan danışanda ləzzət alırdı, falan bəs bu məsələlər nə yerdədir? Bəli, bunu dərslərdə daha geniş, daha çox danışmaq olar, amma burada da bir iki kəlmə də deyim, ola bilsin ki, qulaq asan əzizlərimiz e dərslərimizə iştirak etməsinlər. Amma bu elmi tərəfdə qısa da olsa deyim ki, bəlli olsun. Sonra arxasıcə düşüb axtararlar bunun barəsində, öyrənərlər. O da bunlardan ibarət içib, bəli, bizim elə indi də Hətta mücərrətdən aldığımız ləzzətlərin, ləzzətlərin də hamısı demək istəyirəm e, ki, haqqım da var deyim. Amma gəlin çoxu deyim, yaxşı. Çoxu deyim. Hamısı desəm amma daha yaxşı olardı. Ki elə bular nədir? Bular da zehni ləzzətlərdir. Bəs necə oldu? Bəs axı biz deyirdik ki, Allahdan aldığımız ləzzətlər həqiqi ləzzətlərdir axı, çünki Allah özü həqiqətdir. Bəli, Allahdan aldığımız ləzzətlər həqiqi ləzzətlərdir. Amma indi bizim Allahın özündən almırıq çöl ləzzəti. Diqqət eləyirsiniz, Allahın özündən alan mənəviyyatlı, paçlanmış, nurani qəlbdir. Bizdə hələ o işləmir tam. Biz ibadətlə Biz elə Allahı tərəf ona doğru getmək istəyirik ki, ona sürklənək və bir müddət ona sürklənəndən sonra ona cazibə olunandan sonra günahlardan uzaqlaşmış olaq, ibadətlər etmiş olaq. Niyə? Ruhumuz nuranələşsin, paqlaşsın və həmin o ruh məs gedib Allahı tapacaq. Tapandan sonra o həqiqi sevgini də orada tapacaq, həqiqi ləzzəti də orada tapacaq və sair və ilə. Amma indi bizim Allaha qarşı olan bəzi hislərimiz də elə qeyrəhəqiqədi. Çünki biz özümüz necəsə onu düzəltməyə çalışmışıq. Biz özümüz necəsə bu nətər. Və ona eşidən adamlar bəzən mən görmüşəm dəstədə əvvəl narahat olublar ki, onda biz Allahı sevmirik. Yo, belə deməyək. Biz Allahı sevirik, mənəvi məsələlərdən də biz ləzzət alırıq, amma o da tam o deyil. O həqiqə Allahın özündən aldığımız deyil, Allahın vəsfindən aldığımızdır. Diqqət eləyirsiz? Bir var özündən, bir var vəsfindən. Allahsən. Bax bu ikisi çox mühüm məsələdir. Bir var özündən, bir var vəsfindən alasan. Məsələn, Leylinin məcnunu olan sevgisi necədir? Leyli məcnununun Dadosu məcnun Leylinini, məcnun Leylinin vəsvindən qidalanırdı. Bir dəfə özü gələndə dedi ki, ged Leyli. Zehnimdəki ilə daha ləzzətlidir. Səndən görüşdüm, görürəm o deyil. Diqqət eləyirsiz. Yəni bəzən belə olur. Biz də aləmlərin Allahını çox istəyirik. Amma bu bizim hələ ruhumuzun istəməsi deyil, zehnimizin istəməsidir. Demirəm ki, yalançıdır. Vallah belə deyə bilmərəm və biz ruh həndə bu ləzzəti dadırıq. Əhlibeyt məclislərində də, Allahla razu niyazda da, amma bu onun hələ vəsfilərindən anladığımızdır. Ruhumuz tam tamlığı ilə ona toxunmuyor. Mən özüm əlimi belə göstərirəm ki, daxildədir, xaricdə deyil. Allaha tərəf gedən yol ruha gedən yoldur, ruhun yoludur. O da daxili bir yoldur. Orda insan tapır. Bəlis yol uzundur əslində. Necə uzundur? Yəni bir xeyirli görməli işlərimiz var. Biz o dəqiqə bilə bilərik ki, Allah haşıqiyik. Biz o dəqiqə bilə bilərik ki, Əhlibeyt haşıqiyik. Tam bu sözü rahat demək olmaz. Əhlibeyt haşıqiy, Allah haşıqiy bucu daim ləzət içindədir. Onun əlaməti budur. Əvvəla özü bilir. İkincisidir budur ki, onun ən açıq-aščar əlaməti budur ki, o daim ləzət içindədir və ona ondan başqa ləzzətlər gələ bilmir çünki başqa ləzzətlərin artıq öz puçluğunu göstərir. Həqiqi ləzzəti görəndən sonra sən onun puçluğunu görürsə. Onun puçluğunu görürsən və başqa şeylər sənin üçün ləzzətli olmur. Ona görə də insan o həqiqi ləzzətə çatmaq üçün birinci zehnini hələ Allah tərəf yönləndirməli. Allaha tərəf məhəbbəti yaranmalı və bu məhəbbətin sayəsində insan bütün günahlardan çəkilib, ibadətləri mükəmməl şəkildə yerinə yetirməklə ruhu hazır olacaq və ondan sonra həqiqi məhəbbət və həqiqi ləzzət alacaq, çünki ondan sonra Allahla tanış olacaq. Bizim də Allahın özü ilə yox vəsfləri ilə tanışıq. Quranda deyilən vəsflərinə. Sadəcə onlar o qədər mükəmməldir ki, bizim zehnimizi qane eləyir və biz qəşş eləyirik. O ləzzət, e, ləzzət alırıq o əzəmət qarşısında. Yaxşı. Bu biri sevgilərimizin onsuz da hamısı belədir. Bu biri ləzzətlərimizin onsuz da hamısı belədir. Yaxşı. Allah'a da elə beləsini etmək lazımdır ki, amma o özü bir vasitəçi olur ki, lap həqiqisi gəlsin. Bilmirəm mən fikrimi chatlara bilərəm yoxsa yox. Hətta əziz izləyicilərdən kimsə istəsə sual yaza bilər və mən e, onlara baxa bilərəm tutbədən sonra o suallara cavab verə bilərəm gələn dəfə. Gələn dəfə o suallara cavab verə bilərəm. Əgər sizin üçün qaranlıq bir şey qalarsa Deməli başa düşürük ki ləzzətlər zahirin formaya baxmır. İnsan bir şeyi ləzzətli görmək istəsə, o onu ləzzətli görür və ondan ləzzət alır. Formada heç də ləzzət kimi görsənməyən şeylər insana ləzzətli gələ bilər. Onlardan biri budur ki, Həccad ləndi deyirdi. Şişyələri başın kəsirdi, onların qanını yığırdı, qurudurdu, hər yemək yeyəndə onun yeməyinə tökürdü və bundan ləzzət alırdı. Çünki iyrənsə ikə e, eləməz, ləzzət alırdı. Birinin başını kəsib buraxırdılar, yəni o orada çabalayanda ona baxırdı, yeməyi daha ləzzətli edirdi. Fərhad şirin üçün bisutunu yarır. Həce şirin olmasıdır o bisutunu yarma zülmünən başqa bir şey deyil. Şirinə qovuşacaq deyə ləzzət alır o bisutunu yarmaqda. Bir idmançı çempion olacaq deyə ya başqa hədəfləri var deyə universitetə hazırlaşan, ali məktəbə hazırlaşan tələbə universitetdə oxuyacaq eşqi ilə edir və bundan ləzzət alır. Görürsüz, amma hal budur ki, hər biri zahirdə əziyyətlidir. Yəni belə deyil ki, təkcə ləzzət elə yeməkdən, dadlı yeməkdən, dadlı soqlardan, sulardan alınan ləzzətlərdir. Belə deyil. Əziyyətli görünən işlər var ki, onların bir ləzzəti var. Ki qıraqdan cəmaət ona bircür baxanda, amma o deyir ki, mən ləzzət alıram. Mən idmançıyam, ləzzət alıram. Mən gecə gündüz bu işləri görürəm, ləzzət alıram. deməli gəldik bura çatdıq ki əzizlər biz bu ləzzətin yaranması üçün minbit şərait yaradırıq. İndi ki başa düşdük, ləzzət nədir? İnsan ləzzət bələsi varlıqdır. Həqiqi ləzzət var, qeyri-həqiqi ləzzət var. İnsan zahirən ağrılı, acılı görsənə şeylərdən də ləzzət ala bilər və bu onun birmənalı da insan ləzzətinin yaranmasına şərait yaradır. Dünənə qədər ləzzətsiz gələn bir şey bu gün sənə çox ləzzətli gəlir. Biz buna hamısını görürük deyə onda bu dindar üçün çox sevimli hadisədir. Çox sevimli xəbər oldu. Niyə? Mən çoxdandı Rəbbimə tərəf getmək istəyirdim. Mənim çoxdançı arzum buydu ki, namazlarımı uzun uzadı qılım. Çox gec qılım, Allahla çox razunu yazəleyim, dualar oxuyum, çoxlu səcdədə qalım. Nə bilim, istəyirəm gecələr Allahıma durub ibadat eləyim. Çoxlu zikirlər eləyim. Allah heç vaxt yaddımdan çıxmasın. Bulara mən axtarırdım. Mən bunlara qarşı bir ləzzət istəyirəm. Niyə istəyirəm? Çünki belə olanda onda ibadətim olmuş olacaq. Başqa günahlara qarşı e, belə deyək, e, bir icraham olacaq. Ondan sonra mən ibadət eləyəcəm. İbadət isə, uzun müddətli ibadət isə məni təkamülə çatdıracaq ki, ondan sonra mən Allah ilə həqiqisənə yetişəcəm, yetişəcəm ki. Mən bunu dərslərdən öyrənmişəm, mən bunu xutbələrdən öyrənmişəm. İndi Allah'a yönəlmək üçün amma heç bir vəc ilə həvəsim olmurdu. Yəni niyə həvəsim olmurdu? Çünki ləzzət almıram. Həvəsim olmurun, həmişə yadınızda saxlayın, çünki ləzzət almırsan. Ləzzət aldığın şeydə həvəs gündəmdə deyil its vaxt belə deyil. Bir şeydən ləzzət alırsan isə vaxtda məsələn həvəsim yoxdur ki, ləzzət alım mümkün deyil. Yorğun olarsan, durarsan, o şeyi bişirərsən, yeyirsən, onun ləzzəti var. Ləzzət həvəsi, ləzzət yuxunu, ləzzət yorğunluğunu, ləzzət uzaqlığını hamısını darmadağın edir. Ləzzət səni aparır, o qapıya çatdırır. Əgər belədirsə, doğrudan belədirsə, onda mənim həyatda bir ən mühüm hədəfim var idi ki, Allahuma bəndəlik Həvəsim olmadı. Dədim ki, ləzzət yox idi də. İndi ki mən həvəslənə bilərəm bu ləzzətdən dolayı, onda mənim üçün çox yaxşı oldu. Çox yaxşı oldu. Bunu eşitməyim çox yaxşı oldu. İndi biraz da sual verim. Eee, dini mətnlərdə bu barədə bir şey var? Ümumiyyətlə bu həvəsləndirmə, ümumiyyətlə ləzzət alma, dini mətnlərdə belə bir şeylər var, ey xəti. Ey bizə bu söhbətləri danışa. Çox yaxşı sözləri danışırsan. Sevinirəm. Amma biraz da mənim ürəyimə yaxınə çatdı ki, ümumiyyətlə dində belə bir şey var? Din buna hansısa bir göstərişləridir yoxsa bu sizin özünüzün fikirləşdiniz bir metoddur? Deyinmən sizə. Deyinmən sizə. Hamınız eşitmisiz ki, hədislərə, dini mətnlərə uyğun olaraq insan namazda gərək qəşəng paltarlar geyinsin. Səli dəl olsun. Canamızı qəşəng olsun. Ətirlənsin. Ətir ki hamımız eşitmişik. Ətir vursun. Bu nə eşitmişik yoxsa yox? Heç bunun fəlsəfəsinə fikir vermisiz siz? Siz qəşəng geyinəndə özünüzü kimə göstərirsiniz ki? Allaha. Ya siz ətir vuranda o ətri nəuz billah Allah qoxuluyor, Allah ilidir onu. Bəlçə də biz elə-belə bilirmişik. Amma bu absurd dağ. Bu sənin özün üçündür. Sən qəşəng ətirlər vur ki, namaz qılanda ləzzət alasan. Sən qəşəng paltarlar gey ki, namazında həvəsdə olasan. Sən evini ən qəşəng otağında, ən qəşəng məkanında, ən qəşəng canamazda, ən qəşəng möhürdə et ki, sən həvəsdə olasan və səndə ləzzət yaransın. Bax budur məsələ. Sənin üçündür qəşəng paltar. Yoxsa ki Allah səni daim görür. Sən bundan əvvəlki paltarını dəyişib ki gəldin, elə Allah da səni orada görürdü. Özüvə Allah'a göstərmək üçün deyil tamda. Çilaha bax, nə qəşəng paltarım var. Belə deyil. Nə üçündür bəs? Sən özün səliqəli, qəşəng olanda etdiyin işdən zöv qalacaqsan, ləzzət alacaqsan. Namazə gedəndə elə bir yerdə qılırsan namazı, nə bilirəm elə bir canamaz üstündə qılırsan ki, heç adamın həvəsi oyanmaz. Siz hamınız bunu şahid olmuşsunuz. Mən də 100 dəfə bu şeyin şahidi olmuşam ki, elə yerlər olub ki, adam namazını qılmaq istəmir. Əlbəttə həqiqi məhəbbət sahibi, eşq sahibi olsa, elə bizim üçün xarabalıq da olsa, orada eşkəşe. Amma o hələ yoxdur axı. Biz elə onu getmək istəyirik. Biz onu əldə etmək istəyirik, əzizdər. Bilirsiniz, xahiş edirəm ki, burada bəziləriniz ola bilər düşünərsiz ki, Yox, e, biz buna nə ehtiyac var ləzzətə Allah və bunu bir adam bacarırsa o arifdir. Onda işimiz yoxdur bizim. Bizim bilirsiz məsələ nədir? Biz sürüşlənə bilmirik. Niyə? Çünki dünyanın tam ağuşunduyuq. Bizi qopardıb aparan yoxdur. Bir məsələni də deyim sizə, bir məsələni də deyim sizə burada tez e, haşiyə olaraq. Məsələn, dini hovizələrdə oxuyan kəslər üçün mənim danışdığım şeylər o qədər də belə deyim, e, zəruri olmaya bilər. Niyə? Çünki onlar ariflərin ünsə necəf elmi həvizəsində, qum elmi həvizəsində oxuyanda ariflərin, alimlərin bütün dinin bütün içindədirlər. Onlar üçün qıraqdan bir dənə də belə şeyə ehtiyac yoxdur. Zaten elə onlar yanlarında o e, eşq eliyən arifləri görürlər, nə bilim ustadlarını görürlər. Bütün günü bu abı havadadılar. Ona görə də onlar zaten elə sürücünənilə. Bilirsiniz, məsələ nədir? Məsələ götürüb gətirənə qədərki çətinlikdir də biz götürüb gətirib onu mənəviyyata meylləndirəcək proseduru, periodu danışıram mən. Ki bunu mən bunun üçün danışıram bular. Yoxsa da nəticə nəticədir də. Fərqi yoxdur. O da gəlir, bura çatır. Biz nə niy edəyək? Biz elə bir vəziyyətdəyik ki, həvzədə deyilik, yanımızda ariflər yoxdur. Dini bir adam görə bilmirik. Gördüyümüz dindarlar də elə özümüzdən beş betərdir. Buna görə də bizim sürüşlənməməyimiz üçün heç bir şey yaramır. Biz kimlə dan oturursa, danışırsa, o bizi dünyaya tərəf çəkir. Yəni onun danışğından dünya yağır. Televizorddan dünya yağır, danışıqdan dünya yağır. Hər şeydən dünya yağır deyə və nəfs də buna tərəf gedir. Ona görə biz belə bir şey yaradırıq ki, Allah da bizə deyir, namazlarınız belə olsun. Yəni dini mətnlərdən biz bunu bilirik də, eşitmişik ki, yerə namaz qıldığınız yer yaxşıdır. Mən hədislərdə var ki, dar çorapla namaz qılmayın. Niyə? Nə günahdır, nəyə haramdır. Çünki o səni narahat eləyəcək. İnsanın təbiəi ehtiyacları olan vaxtda namaz qılması. Niyə? Çünki o səni narahat eləyir və sən namazda fikrinin gedəcək. Namazdan ləzzət almayacaqsan. Bu ona görə deyil ki, Allahın xoşu gəlmir, sən ləzzət almırsan. Başaçırsınız. Ona görə də namazı yuxulu-yuxulu qılmağa ehtiyac yoxdur. Namazı acından ölə-ölə qılım ki, tez acından ölürəm. Ehtiyac yoxdur bir damcı nəselə qo acılıq getsin. Bir damcı nəsə bir yuxuya aradan aparacaq bir şeylə bir istirahət elə nəsə bir şeylə ki, namaz səhr üçün ləzzət obyekt olsun. Çətinləşdirməməlsə. Əksinə ləzzətli etməlisən ki, yadına düşəndə ki, namaz qılacam, onda sənə ləzzət gəlsin. Ətir o qədər qəşəng qoxulu ətirlərin olmalıdır ki, namazda sənin ruhunu oxşasın, sənə zövq versin. Bunun üçündür. Məsələn, Oruç məsələsi. İndi bildiniz də mən nəyi demək istəyirəm. Bəziləri deyə bilər ki, bunlar sanki biz süyni bit düzəldilən şeylərdir. Neyinim? Əvvəla dini mətndir. Kimsə deyəcək, ki, bizim buna ehtiyacımız var. Bilirsiniz, məsələ nədir? Biz dünyadan qırılıb buna tərəf gətməliyik. Budur. Bunun üçün bir bir period var, onu etməliyik. Bu heç də, bu heç də e, belə deyim, e, adamı narahat edəcək bir şey olmamalıdır. Ney niyə? Bəziləri deyirlər ki, ay Xutbələrin, məsələn, görürsüz, neçə dəqiqəlik xutbələr olur ki, onun arxasında, fonunda musiqi olur. Ürəyə oxşayan, könül oxşayan musiqilər olur. O sözlər o musiqilərlə daha təsirli olur. Bəziləri deyəlik ki, biz özümüzü aldadırıq. Niyə aldadırıq? Çünki biz sözün özündən ləzzət almalıyıq. Musiqi orda əlavə etci verir bizə, təsir verir bizə. Biz də ona gün istəyirik də bunu. Yox, musiqinin təsiri nənsə biz Məcər biz iman gətirməmişik ki, bu həqiqətlərə. Əzizim, qardaşım, iman gətirmişik. Amma biz insanıq. Biz qafilik, biz cahilik. Biz əlbəttə inanmışıq, amma bizim əqlimiz inanıb. Qalbimizi də əqlimizə gedən yolda kömək etməli. İlkin mərhələdə, bunlar hamısı ilkin mərhələdir. İlkin mərhələdə insana kömək lazımdır. O vaxta qədər ki, bir dənə ləzzət duysun. Bir dənə yuvarlansın ora. Sürüçlənsin ora povarta qədər musiqinin əgər haram deyilsə nə problem var? Bu əksinə yaxşıdır. Dəstərin birində mən bu yaxınlarda İbn Sina'dan oxudum. Seyr-ü Süluçda İbn Sina İbn Sina deyir ki, Seyr-ü Süluçda musiqinin gözəl nəğmələrin insanın ə, atmosferə düşməsinə, təsirə düşməsinə faydası var deyə ilkin mərhələdə insan ondan istifadə etməlidir, bunu İbn Sina deyir. Deməli, deməli, sən özünə kömək etməlisən. Belə şeylərə çox dedim ki, ay mən iman gətirməmişəm o sözlərdə. Qo ilə o sözlərin özünə xalis qulaq asım. Xalis qulaq azırsan, təsir etmir axı. O cür də insan dini mahnılarla, mədhiyyələrlə, filmlərlə. Bəziləri deyirlər ki, nə ehtiyac var o film, məsələn o Muxtar filmi idi. Mən onun tarixini oxumuşam. İmam Rıza filmi idi. Mən onun tarixini, tarixini oxumusan, oxuyanda axı filmdəki qədər səndə təsir qoymur. İndi maşallah olsun sənə. Sən belə bir qüdrət, güc, bacarı sahibisən ki, elə tarix oxumaqla artıq tez o mərhələyə çatırsan, bu sənə aiddir. Okei, sənin kimiləri də belə elə bilərlər. Amma o kəslər ki çox sürgünənə bilmirlər, gərək bu işlərə əl atsinlər. Gərək bir vaxta qədər bir kömək eləsinlər, təkan versinlər özlərinə. Görmürsən ki, dünyanın ağuşundan qaça bilməy təcan versə, ona görə də bunların zərurəti var. Bəs buna görədir ki, bizdən istəyə biz ətir vuraq. Ətirin Allaha nə adəti var? Bizim üçündür. Qəşəng gətir vurmaq lazımdır. Xoş ətir vurmaq lazımdır. Biz mədhiyyələrə qulaq asaq, dini mahnılara qulaq asaq. Demirəm çox, çox qulaq asmaq da yaxşı deyil. Amma ürəyimizi riqqətə gətirmək üçün mərsiyələr nədir? Mərsiyənin mənası nədir, əzizlər? Mərsiyə ilə ürəyi riqqətə gətirmək üçündür də. Onunca da məhmlidi, mersiye deyinim ativli. Künodu, demə mən tarixi bilirəm. N olsun bilirsən. Künu başqadır. İnsan sentimental varlıqdır deyə. Belə incə sənətin insanda təsiri var. Bu şeirlərə insan özünə kömək etməlidir. Biz özümüzə kömək etmirik də, elə əql müstəvisində biz alim qalırıq. Bunu deyənlər hamısı əqli müstəvidə olan alimlərdir. İnanın, yol gedən adam mütləq bilir ki bunlara ehtiyac var. Heçsov belə söz deməz. Belə söz deməcək, gəlin biz ancaq informasiya şey informasiyaya sahib olaq. Ancaq informasiya. Sən yol getməmsən deyə bu işin çətinliyini bilmirsən. Məsələn burdan e, mən olurdu lap uşaq vaxtlarında, cavan vaxtlarda, tələbəlik vaxtlarında ziyarətə gedəndə bəzi dostlar var idi, deyirdilər ki, biz gedirik məsələn İmam Rızanın ziyarətinə yeməyəcəyik, yatmayacağıq. Birinci dəfədir gedirik. Məndə birinci dəfə də getmişdi. Mən deyirəm, nə yeməyə, yatmaq üçün yer, yataq ziyarətimizdir. Yox, biz ora yeməyə, yatmağa getmirik ki. Mən deyirdim ki, yaxşı yer olsun ki, adam yata bilsin, yaxşı qidalanсын vəsə. Gedirsən ora görürsən ki, başqa sən fikirləşdiyin kimidir. Burda sən onun atmosferində olsan İmam. Bəli, düz deyirsən, İmamın yanında adam yeməz və yatmaz. Yemək və yatmaq yadına düşmür. Amma hansı İmamın? Diri gördüyün İmam. İmam Rızanın mənlə gedib diri görəcəksənsə ki, ariflər belə görür. Bəli, onda sənin yatmaq və yemək yadına düşməyəcək, amma sən ilkin mərhələdəsən. Sən yatmasan, bəzilər deyilir ki, yatmağa çöldə barda yatarıq, amma çöldə barda yatıb yuxulu yuxulu gedib imamımızın yanında heç vaxt nə dua eləyə biləcəksən, nə munacat. Başa düşməlisən bunu. Sənin buna ehtiyacın var. Çünki sən qəlbi mənəfət sahibi deyilsə Ona görə də, ona görə də yol gedən kəs bilir ki, onun üçün ilkin mərhələdə müəyyən köməklər lazımdır. Görürsüz yenə deyirəm, məsələn, məktəbədə oxuyan tələbələr üçün buna çox da ehtiyac olmur. Niyə? Çünki zaten elə onun ruhiyyəsindədir. Peyğəmbərin yanında olan, imamın yanında olan, ariflərin yanında olan kəsler üçün bu çox da önəmli olmur. Amma bizi baxın, bizə baxın. Bizdə vəziyyət necədir? Bizdə vəziyyət odur ki, biz dünyanın ağşındayız. Yəni indi də görürsüz virtualdan qulaq asırıq, məscidlərə çox getmirik, ziyarətlərə çox getmiriksə, bu ümumiyyətlə abı havanı alır. Bir var yenə məscidlər ola, bir də var ki, sən çox artıq virtual olur, qulaq asır. Bu deməkdir ki, yəni mənim maddidən qırılıb mücərrədə keçəcək periodda təkanım yox. Ancaq imanıma və əqlimə sarmalmalıyam. Odaki da ilə elə olsaydı biz heç vaxt günah etməzdik. Biz çoxdan bilirik ki, günah etmək olmaz. Amma edirik. Biz çoxdan bilirik ki, namazları qəşəng qılmalıyıq, vaxtında qılmalıyıq, amma eləyə bilmirik. Elə məsələ budur də eləyə bilmirik. Biz özümüzə kömək etməliyik ki, eləyə bilək, bildiklərimizə əməl edə bilək. Biz bunu çoxdan bilirik. İndi istiririk ki, bu şey yarasın. Ona görə də yaxşıdır əzizlər. Bax burada hаşiyə çıxdım. Yaxşıdır ki belə şeylər olsun. Əlbəttə ifrat yox, ifrat dərəcədə yox təbii ki, amma bir yerə qədər bunlar olmalıdır. İnsan təkan vermə. Deyirəm ki, sizə İbn Sina özü kitabında bu məsələləri də gətirir. Ona görə orucçuluq ayında nə qəşəngdir, nə gözəldir iftar məclisləri. Bəziləri iftar məclisinə ancaq elə e, ancaq kasıba E, iftar vermək istəyər, özü yeməsi belə. Bunlar hamısı yaxşıdir, gözəldir, vallahi. Vallahi bunlar gözəldir deyini mətndən bunlar deyib. Amma nə olar özün də iftar məclislərində iştirak elə. Özün də iftar məclislərində ol, özün də möminlərlən bir yerdə ol, burdan bir ləzzət al. Çox qəşəngli iftar məclislərində e, bəzi ölkələrdə daha yaxşı keçir. Bizdə də Allaha şükür olsun ki, e, son illər daha da yaxşılaşır. Məsələn mən görürəm Türkiyədə həddindən artıq e, belə eşkli keçir, maraqlı keçir. Səhər-səhər durğuzullar, e, nə bilim, axşam iftarlarında belə olur, falan olur, bütün televiziyalar danışır. Bunun hamsinsinə motivasiya verir, vallahi. Vallahi motivasiya verir. Ona görə də bu işləri yerinə yetirmək rahat olur, asan olur, ləzzətli olur və elə ki, edirsən, təbii ki, burdan da parallel şəkildə nəticənə alırsan axı, ruhun qidalanır. On gündür də biz nə yol landsa olursa olsun, nə yol land deyəndə yəni də biz sürülçülənməliyik, biz o işləri görməliyik ki, burdan da bizə əvəz versinlər. Məsələn bax oruc tutan, yəqin sizin də evinizdə az yaşlı uşaqlardan oruc tutan var. 10 yaşında məsələn uşaq oruc tutur. Yəqin sizin də tərəfinizdə belə uşaqlar var. Varsa, bilirsiniz ki, o necə tutur oruc. Sizcə o necə tutur? Cənnət, cəhənnəmdən bilir o. Səvab bilir, Allahı xatir bilir. Bilirsən, niyyət tutursan sənə görə tutur. Sən atasısan, sən anasısan deyə sənə baxır tutur. Bilirsən, halallardan qalır o, halalları gəlir su içmək istəyir, içmir. Yemək yemək istəyir, yemirl. O balacadır. Necə olur o qalır? Sən evdə elə bir şərait yaratmısan ki, o balaca uşaq oruş tutur. Yəqin sizlərin də var, bilirsiz. Yoxsa siz də o tək qan soruşdurur. Evdə heç bir soruşma soruşdu da? Yox, görəsən sənin ona təsirin var. Deməli bu təsirlər, bu yan təsirlər qaçılmaz. Vallah zəruridir bəzən. Bəzən zəruridir. Ona görə də biz bu şeylərə diqqət etməliyik. İftar məclisləri, evlərin bəzənməsi, evdə azan oxunması, evdə o abu havanın yaranması, sonra yavaş-yavaş cəmiyyətdə olması çox yaxşıdır. Çox əladır. Azərbaycan da Allaha şükür olsun ki oruca çox diqqət edilir son dövrlər. Görürsən, gedirik, gəzirik, görürük ki, restoranlarda, falanlarda iftar vaxtı çox adamlar olur. Bu çox yaxşıdır. Və belə olanda insanlar həvəslənirlər, tutulurlar və faydanı da aparırlar. Çünki Allah bizdən istəyi bizə da aparaxsın insanlar fayda. Bir məsələni də deyirəm sizə. Sizcə aləmlərin Allah cənnət və cəhənnəmdə niyə bu qədər detallı danışır? Elə desin ki, cənnət var, qorxulu yerdir, əzablı yerdir. Cəhənn Cəhənnəmdən daha doğrusu və cənnət var, ləzzətli yerdir, feyz aparmalıdır. Niyə Cəhənnəm nəndə o qədər detallı danışır? Orda falan su var, falan var. Və Cənnətdən detallı danışır. Cəhənnəmdən də və Cənnətdən də detallı danışır. Orda meyvələr var, falan-falan meyvələr var. Adlarına qədər gətirir bəzən. Orda söykənmək üçün mütəkkələr var, orda döşəklər var, orda paltarlar ipəkdəndir, belədir. Orda hürilər var. Nə bilim, orda su var ki, insan ondan içsə belə olar. Orda Cənnətdir ki, evlərin altından çaylar axır. İlahi, niyə bu qədər detallı deyirsən? ehtiyac var. Nə ehtiyac var buna? Bəli, ehtiyac var. Ehtiyac var. İnsanlarda nəsə təsirlənməsinə səbəb olacaq bir iş görməlidir. Bir yerə qədəri, bilirsiniz, bir yerə qədər. Övlad tərbiyəsində də biz bəzən, məsələn, siz bilirsiniz ki, tutaq ki, bizim hamımız da məktəbdə oxuyanda yaxşı oxuyan tələbələrə, məsələn, müəyyən tərifnamələr, təşəkkürnamələr verirdilər. Niyə ki, həvəslənsin, daha çox oxusun, daha yaxşı oxusun tələbələrə, şagirdlərə bunu yedirdilər. Düzdür? Bəli, biz də bunları alırdıq, bəhbəh ilə və sevinirdi və dərs oxumaq həvəsimiz artırdı. Görürsünüz, bu gün bizə həmən işi görmək istəsələr nə olar? Acığımıza gələr. Məsəl üçün mənə bir nəfər elimi öyrənmək niyyəti ilə mənə həvəsləndiriləcəyi bir iş görsə, acığıma gələr. Niyə? Deyirəm, mənim elimə olan həvəsimə nə olub ki, mən böyümüşəm. Mən böyümüşəm artıq. Bilirsiniz, böyüyəndən sonra onsuz da acığımıza gəlir. Bu böyüyənə qədərki periyoddu da. Alimlər Allahı o şeyləri insanlar Allahı tapıb Allaha eşqlə, sidqü ilə ibadat etsinlər diye o şeyləri deyir. Həvəsləndirmək üçündü bular. Nəinki sırf xəbər vermək üçün, guya bizə o xəbəri verəndə biz başa düşdük nə var orada. Çünki onlar bir mücərrəd məsələlərdir. Dini mətnlərdə buyurulur ki, onlar barəsində, yəni o cənnət, cəhənnəm ümumi mücərrəd həqiqətləri nə bir göz görmüş, nə bir qulaq eşitmiş, nə də bəşər övladının ağlına gələ bilər, təsəvvür eləyə bilər. Heç biri deyil. Bəs onda niyə Allah bu qədər detallı danışır? Çünki bizim buna ehtiyacımız var çünki bu bizdə motivasiya yarada bilər, bizə stimul verə bilər, bizə həvəsləndirə bilər, bizdə ləzzət formalaşdıra bilər. Və biz də bunun sayəsində ibadətə tərəf qaçarıq. Biz də bunun sayəsində bəndəliyə tərəf qaçarıq və bəndəlik eləyərək günahlardan qaçarıq. Bu müddət ərzində insanın ruhu nuranələşəcək, insanın ruhu parçalaşacaq. Nuranələşmiş və parçalaşmış qəlb təbiq Allaha görəcə. Allahı gördüsə daha artıq həvəsləndirmə falan bu şeylər hamısı qaldı aşağı mərhələdə. Əlbəttə əl -əl Əl-Ələyhis salam buyurur ki, ibadət ibadət edənlər üç cürdü. Biri qorxaqlardı, nə bilim, Allahın qorxusundan beləliliklər, biri tacirlərdilər, Allahın cənnətin şövqündən beləlilər, biri də azad insanlardılar. Onlar Allahın eşqin elilər. Amma Birdən biri heç kəs sonra da deyir ki, bax mən onlardanam, azadlardanam. Mən Allahın eşqinəyəm. Amma bu həzrətəlidir. Sən və mən ibtidə birdən biri Allah eşqinə nə eləyə bilmərik. Biz həzrətəli deyilik, biz yavaş-yavaş gəlməliyik. Bu demək deyil ki, cənnət və cəhənnəm məsələlərini gündəmə gətirən insan yaxşı deyil. Yox, onlar aşağı level olsunlar. Sən yavaş-yavaş onlardan gəl qaf bir yerə çatdı ki, ilahi indi səni gördüm deyə Səni tapdım deyə, sənə qovuşdum deyə həqiqi qəlbən ruha, hə, buna hüzuru mənəfət deyilir. Belə qovuşdum deyə artıq nə cənnət, nə cəhənnəm məni heç bir fərqi yoxdur. Heç onlar olmasa da onlar. Mən səni tapmışam. Başa görürsüz. Məsələn, bundan ibarətdir. Ona görə də bizim ehtiyacımız var. Və belə fikirləyənlər çox-çox yanılırlar ki, nə ehtiyac var belə şeylərə? Yox, ehtiyac var. Ona görə də biz həm özümüzdə bu cəhətdə muhəyyət olaq həm də övladlarımıza, həm də tələbələrimizə, həm də cəmiyyətimizə bu şeylərdə kömək eləyək. Bunlara ehtiyac var ki, onlar ləzzət ala bilsinlər. Ona görə də ancaq qorxur məsələlər danışmaq, ancaq cəmaatı qorxutmaq, ancaq cəmaatı danlamaq bu şeylər insanlarda heç vaxt bir stimul yaratmayacaq dindarlığa. Belə dindarlıq da aqressiv dindarlıq olur. Bəli, dindarlıqdan da insan dindən ləzzət almalıdır, keyf almalıdır, məcburiyyətdən yox. Bilirsiniz, bəzən təbliğatlarımız da düz olmur niyə? Çünki dini düz başa düşməmişik. Bildiniz? Dini düz başa düşürük. İnanırsınız ki, dini mahnı oxunur, o mahnını vuranlar var. Hətta mən alimlərdən deyirəm. Dini mahnını niyə vuraq biz axı? Dini mahnı insanların ürəyinə oxşuyur. Dinin əğmələr, dini mədhiyyələr insanların ürəyinə oxşuyur. Mərsiyələri vuranlar görmüşəm mən. Vuranlar yəni tənqid edənlər. Niyə axı? Mərsiyə insanın ürəyinin qidasıdır. Şeirə nə ehtiyac var? Şeir nə ehtiyac var? Ondan sən insan quran olsun. Niyə axı? Quranın öz yeri var. Şeirin öz yeri var. İnsanın sən ruhunu tanımamsan, biləsən, sən ruh şunas deyilsən. Sən dini ancaq informasiya kimi bilmisən. Sən dini ancaq informasiya üzrə, üzərində alımsa, heç vaxt mənəvi bir yol da getməmsə. Ruhun ümumiylə sən işlərin içində yoxdur deyə. Ona görə də sən gəh şeiri vurursan, gəh dini mahnını vurursan, gəh nə bilim kinonu vurursan ki, kinoya baxma nə ehtiyac var, ondan daha dəqiq kitablarda da gedin açın kitab oxun. Bu nə deməkdir? Bu nə deməkdir? Bəzən inanırsınız ki, elə heç dini motivli olmayan kinolar var ki, onlar insanın ruhunu riqqətə gətirir insanlığı riqqətə gətir. Bəzən elə əsərlər var ki, dini motivli deyil, amma insanlığı riqqətə gətirir. İnsanlıq elə riqqətə gəlirsə, fitrət riqqətə gəlirsə, bu üzü ilə yenə də Allahın istəyidir. Belə deyil ki, biz ancaq gedə dini informasiyalar sahib olaq. Biz nə bilim, hər də mən gülərək deyirəm, e, bunu ki, biz hard disk deyilik, informasiya toplayan. Bu informasiya bizə vasitəçidir ki, biz Allaha tərəf gedək. Biz bunları niyə toplamalıyıq axı? Biz bunları toplayıırıq ki, gedək Allaha tərəf ibadət edək və ibadətdən həqiqətin özünü görək. Başqa informasiya bizim nəyimizə lazımdır? Cənnətdə belədir, orada elədir, filan mələklər var, adları belədir, filan ayə filan yerdə nazil olur, filan ayə nazil olanda üç dənə səhabə belə elədi, rical alimlərin adları budur, kəlamdır. Bunlar nəyimizə lazımdır? Ki? Bunlar bizə o vaxtı lazımdır ki, ora qədər lazımdır ki, o bizə Allaha çatdırsın. Din informasiya deyil ki, ay aziz. Din informasiya, din elim deyil ki. Elimiz məsələləri də təkid olunur ki, sən ora çatdırsın. Yoxsa biz ancaq getmişik, düşmüşük ixtilaflı məsələlərə, onunla davaya, bununla davaya sündü, belə getdi işə, belə getdi ixtilaflar, belə getdi. Hard disk kimi ancaq informasiyaları götürürük, beynimizə yığırıq. Nə əməl yox, nə bir mənəfət yox, nə nə bilim gedişat yox, filan yox. Sonra da bu səhbidə olan şeyləri də vururuq. Vururuqsa cemaət də bizim sözümüzə qulaq alsan. Cemaət də bu tərəflərə getmir. Getmirsə də onların mənəvi ruhu yomur. Sanki deyirsən, iftarlara getməyə nə ehtiyac var? İftar açmağa nə ehtiyac var? Ondan sonra elə hey pulları aparın verin. Sən bunu dedin, "Qoy birinə verəndə birini də evində eləsin. Bir cəmaət gəlsin, otusun, desin, gülsün." Nə olar? Nə olar belə olanda? Ancaq elə ancaq aparmalıdır. Birinə aparsın eləsin, birin də evində dostları ilə elə-ləsə olar. Qoy olsun. Qoy bir dəfə kitab da oxusun, amma filminə də baxsın. Niyə filmə baxmalı sən? Məsələn, israf bilirsən ki. Bu təfəkkürlər yanlış təfəkkürlərdir. Bu təfəkkürlər bizi bir yerə aparmır. Ona görə də biz belə başa düşürük ki, ilk periodda bunlara bizim ehtiyacımız var. Bizim bunlara ehtiyacımız var və bunlar insanda ləzzət yaradır. Və bunlar insanda həvəs yaradır, stimul yaradır. Stimulda bunlar və bu həvəs də stimulda elə elim kimi bunlar da vasitəsidir səni bir yerə çatdırana qədərdir. Allahla tanış eliyənə qədərdir. Allahla tanış olandan sonra səni bunlar heç birinə ehtiyacın olmayacaq. Alimlər Allah buyurur ki, o gün oxudum da səməyə mərcəcədsin. Buyurur ki, bəndən bir yerə çatar ki, onunla o qədər söhbət eləyərəm. Həm nişin olaram, başqaları ilə, həm nişin, həm söhbət olmaz. Sözü qurtarar. Amma bu gün bizim başqaları ilə oturub dinləndən danışmaq o atmosferdəm. Ona görə biz dini mühitlərimiz olmalıdır, məscidlərə get-gəlimiz olmalıdır, dindar dostlarımız olmalıdır. Dindən söhbət eləyənlərimiz olmalıdır, dini xütbələrə mütləq qulaq asmalıyıq. Mütləq üçüncü xütbələr insanın ürəyinə nuraniyyət bəxş edir, onun ürəyini riqqətə gətirir. <coughs> İmkanımız olduqca mədhiyyələrə qulaq asmaq, mərsiyələrə qulaq asmaq, şeirlərdən oxumaq, nə bilin filmlərə baxmaq Əhl-i Beyt azadlıqları təşkil etməyə iştirak etmək, Əhl-i Beyt məvludları təşkil etmək, ziyarətlərə getmək, həm ölkə daxilində, həm ölkə xariciində ziyarətlərə getmək, o atmosferdə olmaq, zəvvâr kimi özünü bular, hamısı gözəldir, ulan, hamısı səni o tərəfə aparır. Ulan, hamısı sənin həqiqətə tərəf getməyə kömək eləyir. Və sən həqiqətə tərəf meyllənirsənsə, deməli dünyadan üz döndərdin. Dünyadan üz döndərdinsə deməli sən günah etmirsən. Deməli sən ruhu va xeyirlişlər görsə. Bunun da nəticəsi nədir? Bunun da nəticəsi nuraniyyət, bunun nəticəsi qəlbin paçlanması, lətifləşməsi və belə bir qəlb artıq Allahı anlaya biləcək, Allahı görə biləcək. Allahı görəcəksə onda başqa şeylər artıq Başqa o ibtidai levellər öz e lazımlılığını itirəcək. Bizə bir yerə qədər lazımdır. Ariflər üçün mədrəsələrdə öyrəndikləri elimlə bir yerə qədər lazımdır. Bir yerdən sonra arif həqiqət aləmi ilə rabitədə olur. Nəyindir o kitabda, vərəqdə, dəftərlərdə yazdıqlarını. Onlara o ehtiyac olmur. Bir yerə qədər amma bizə məcburuq biz bunlar. Yəni biz özümüz də ibtidai sinifdə öyrəndiklərimiz, o dəftər, qələm bizə bir yerə qədər lazımdır. O kitabları bir yerdən sonra biz atırıq. Əlifba kitabını bir yerdən sonra da biz atırıq. Yəni hərfləri bildiksə əlifba kitabını atırıq. Mən baxıram ki, saatımız artıq vaxtımız tamam olur. Ona görə bir də nə bir neçə də məsələni də testə son olaraq deyim. Bu günük mövzumuz bitsin. Sabahlar inşallah davamında daha başqa nöqtələrə toxunacağam. Deməli, biz başa düşdük ki, bax bu günkü xütbələrdən bunu başa düşdük ki, insanın ləzzət yaranmasına ehtiyaclıdır. İnsan sırf informasiya olaraq bilir, amma edə bilmir. Görürük də bunu. Görürük ki biz bilirik ki biz çox istəyirik. Bizim bir arzumuz var ki Allah'a bənd olaq, Allahı daim zikr eləyək, Allahın qarşısında uzun səcdələr eləyək, namazlarımız uzun olsun. Biz bunu çox istəyirik, amma bacarmır. Vağ bin nəfər yazırdı mənə, deyir ki, Allahdan arzum budur ki namazlarımız uzun olsun deyib ona fərq iqtida eldim ki, namaz qılan o biraz uzatdı namazı 6-7 dəqiqəyə çatdırdı. Mənim ürəyim sıxıldı. Mən deyir namazı 3-4 dəqiqəyə qəlırəm. Görürsüz də o 3 dəqiqə artıq namaz deyir bir də ona təqlid e, iqtida etmərəm. 3 dəqiqə <laughs> edə bilmirsən. 3 dəqiqə artıq namaz qılmaq səni vurur. Deməli bizim ehtiyacımız var, bizim arzumuz var. Deyir özü də dedi ki, mənim Hədəfin budur ki, Allahıma ibadətlərimi çox aldım. Necə olacaq? Yolu budur. İnformasiyaya informasiyanın tam gücü çatmır. Ona görə Allah bizdən istəyir ki, bax biz namazlarımızı qəşəng qılaq, qəşəng paltarda, qəşəng ətrinlə, oruc mühhiti yaradaq, dini mühit yaradaq, Allahla bağlı hər şeylərimizi o qədər gözəl eləyək ki, zövqümüzcə olsun və bunlar yavaş-yavaş bizdə bir ləzzət yaratsın. Bizdə bir ləzzət yaradandan sonra, ondan sonra biz yavaş-yavaş başqa ləzzətlərdən əl çəkəcəyik. Çünki Allaha aid olan ləzzətlər daha şiddətli ləzzətlərdir. Deməli bizim zamana ehtiyacımız var. Deməli və bizim bunun üzərində işləməyə ehtiyacımız var. Bax biz bunu gündəmə gətirib, başa düşməliyik ki, belə bir qapı açılıb. Deməli əgər idmançılar O istinin günündə, yağ günündə idman etməkdən, günün altında qaçıb, əyilib, durub idman etməkdən ləzzət alırlarsa, nə bilim, universitet tələbələri o 2 il yuxularına haram qatırlarsa, 2 il, 3 il cəmi istirahət eləyəndə onlar bunu eləyirlərsə, nə bilim, falan şeyəs, falan şey eləyirsə, deməli mümkündür. Mən necə ola bilər ki, namazdan, nə bilim, orucdan uzundu oxumaqdan ləzzət alınır. Niyə bel olsun ki? Ya bu ağrılı acılıdır, amma elə də de deyil axı. Ya heçincəsə eləyə bilməz, amma eliyillərək insanlar namazda bilisiniz, nə surələr oxuyurlar, nə böyüklükdə surələr oxuyurlar. Mən eşitmişdim ki, bir arif qunutunda kumel duası oxuyur. Kumel duasını biz heç oturulu oxuya bilmirik. Sıxılırıq. O qunutunda oxuyur. Ariflər, alimlər Belə deyirmişdər. Bu gecə mənim ruku gecəm idi. Gece cəcə gedirmişdər rukuya, süb namazında dururmuşdər rukuda. Biz 3 dəfə subhanallahdan sonrasını deyə bilmirik. Bu gecə mənim səcdə gecəm idi. Bu gecə mənim qiyam gecəm idi. Vallah bunların hamısı həqiqətlərdir. Siz özünüz də bunları çox eşitmisiz. Biz nə eləyə bilmirik? Ona görə də biz oturmalıyıq, düşünməliyik. Bunun üçün yolları ki deyirəm mən yavaş-yavaş özümüz iradəmizlə biriş görməliyik. Biriş görməlik alınacaq. Bir incə nuans var, onu düzəldəcək alınacaq. Çünki yolumuz haqq, üzümüzü tutduğumuz ünvan haqq, ağlımızı qanə edir. Xeyr, səadətin ən piki, ən mütləqi burdadır. Niyə qalaq ki? Bəs nədi qalma? Niyə həmişə biz elə xəcalətli oluq? lə hər qədir gecəsi gələndə ilahi səndən xəjalət deyik. Hər dua iləndə ilahi səndən xəbər. Bəs açsam bu xəjalətdən çıxacaq. Qəbrdə də olsa gecə olacaq. Bu gün, bu gündən başlayacağıq və bu məsələlərə diqqət edəcəyik. Məndə mövzumuzun davamını demək istəmirəm, çünki vaxtımız yoxdur. Allah'a and verirəm izzetinə, cəlalına bizi bu məsələləri yaxşı-yaxşı anlayıb ona tərəf getməkdə çalışanlardan qərar versin inşallah. Allahumma inna nəsəluka və nə duağuk Bismika'l Azimil Azam, al-Aziz la jalil al-karim, wa bi Abi Abdullah al-Hussein, ya Allah. Ya Allah, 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 ya Allah. Ya Rahman, ya Rahim, ya Muqallibal Qulub, thabbit qulubana ala dinik, ilahi mam zamanun zuhrun ta'jil ila. Mübarək qalbimizlərdən razı və xoşnudarə. Biz onun həqiqi müntəzirlərindən qərar veririk. Bizis sənə tərəf gəlməkdə kömək elə, dünyanın hər yerində məzlumlara, çətinlikdə giriftarçılıqda olanlara köməkliyə elə. Dünyanın hər yerində zalımları, dinivin düşmənlərini, insanlığın düşmənlərinin, xalqımızın, ölkəmizin düşmənlərinin zəliili məhfunaubud elə. Bizis sənin dininə xidmət edənlərdən qərar ver. Hüqu Muhammadin və alihi təhirin və sallı ala Muhammadin və alihi tə